Dekabrın 10-unda Bakıda keçirilən Zəfər Paradında Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyib Ərdoğanın iştirakı Azərbaycan-Türkiyə birliyinin növbəti nümunəsi olsa da, görünür bəzi dairələr bunu həzm edə bilmədi. Bir mənalı olaraq S-400 hava hücumundan müdafiə sistemlərinin alınmasına görə Amerika Birləşmiş Ştatları Türkiyəyə sanksiya tətbiq etməklə ədalətsizlik nümayiş etdirdi. Amma Azərbaycan qardaş ölkəni dəstəklədiyini bəyan edir. Türkiyəyə qarşı ədalətsiz yanaşma hələ məsələnin görünən tərəfidir. Görünməyən tərəfləri də var. Bəzi dairələr iki ölkənin münasibətlərinə qısqanclıqla yanaşır. Dövlət başçısı Türkiyə ilə bağlı məsələlərə bir mənalı şəkildə açıq münasibət bildirirdi. Hər nə olur olsun qardaş ölkənin yanında və yanımızdadırsa Vətən Savaşı dönəmində bir sıra ölkələrdən Türk iqtisadiyyatına zərbə vurmaqla bağlı xüsusi biz sanksiyalarını da şahid olduq. Yəni təktərəfli sanksiyalardan gedirdi ki, onun müqabilində Azərbaycan xalqı bütövlükdə Azərbaycanın alış-satış bazarında türk mallarına tələbatın artmasına gətirir. Politologlar deyir ki, Türkiyə-Azərbaycan münasibətlərinin həzm olunmamasının bir səbəbi də var. Dünyanın düzəni artıq Türkiyənin iştirakı ilə formalaşmaqdadır. Söhbət Cənubi Qafqazda, ümumiyyətlə, Yaxın Şərqdə formalaşan yeni bir güc mərkəzindən gedir. Hansı ki, orada Azərbaycan da öz yerini almaqdadır. Bugün Azərbaycanla Türkiyənin yaratdığı bu güc mərkəzi özü-özlüyündə eyni zamanda Orta Asiyanın Türk ölkələri üçün də cəlb edici bir məkana çevrilməkdədir. Amma həqiqətən də bugün Türkiyənin öz qüdrətini, öz hərbi qüdrətini, hərbi nailiyyətlərini dünya səviyyəsində ortaya çıxardır, nümayiş etdirməsi bu Türkiyənin də, bizim də, bizim yanımızda olan digər xarici ölkələrin də milli maraqlarına cavab verirsə, deməli bu siyasəti davam etdirmək lazımdır. Azərbaycan-Türkiyə münasibətləri iki ölkə arasında önəmli layihələrin gerçəkləşməsində də özünü göstərir. Bu bölgədə keçirilən layihələrdə iki dövlətin birbaşa iştirak etməsi, məhz o cümlədən Azərbaycan neft-qaz kəmərlərinin Türkiyə ərazisindən keçirilməsi və Avropa bazarlarına çıxarılması, Bakı-Tbilisi-Qars dəmir yolu xətti, Türkiyədə inşa edilən çox milyardlı start zavodu. Yəni, bir çox sahələrdə Azərbaycan ilə Türkiyə yaxın tərəfdaş. Bir daha deyirəm ki, qardaşlıq nümunəsi isə dünyada ikinci bir ölkələrdə yoxdur. Vətən müharibəsində də biz bir daha əmin olduq ki, bütün məsələlərdə Türkiyə qardaş kimi, qardaş dövlət kimi Azərbaycan xalqının yanında olduğu siyasi və mənəvi dəstək göstərdilər. Odur ki, heç bir hədə qorxu və sanksiyalar nə Türkiyənin yürütdüyü siyasətə, nə də Azərbaycan-Türkiyə münasibətlərinə kölgə sala bilər. Hər zaman Türkiyə Azərbaycanın, Azərbaycan da Türkiyənin yanında olacaq.